Videonu beğenib, bəyənməyi, like etməyi, videonu like etməyi, rəy yazmağı, abunə olmağı unutmayın, əziz izləyicilərim. Əziz izləyicilər, Esma Cehiz mağazasındayıq. Hər növ mətbəx ləvazimatlarının toptan və pərakəndə satışı Esma Cehiz. Ünvandakı Sədrət Ticaret Mərkəzi Şirniyyat Bazarı 13-14 sıranın arası Korpus 1 mağaza 150. Burada bir-birindən gözəl tava dəstləri var. Bak, bir-birindən gözəl tava dəstləri var. Burada gözəl formada var, başqa formadadır. Eyni görünüşdədir, başqa formadadır, başqa rəngdə, başqa çeşitlidir. Yəni bir-birindən gözəl formadadır. Əziz izləyicilər, yəni mağaza sahibinin başqa-aşıq olduğundan, yəni mən belə çəkirəm. Hansı məhsuldan xoşunuz gəlsə, indi o məhsulu skrinçləyib nömrəmə WhatsApp ata bilərsiniz. Bak, nömrəmə. Bu nömrəni batamdan skrinçləri bata bilərsin. Üstdən bir də gətirə bilərsən. Birinci. Sağ ol. Əmə hardasa böyük çılğındır. O malda, məsələn, ölçü üçün göstərdi. İşte bundan böyüğü var. 30. 24 necə? O bu balaca bir ya. Bu balaca. Çox güzel formada tava dəstləri var, qazan dəstləri var burada. Hansı məhsuldan izləyicilərə sözüm odur ki, əsas sözüm. Hansı məhsuldan xoşunuz gəlsə, yəni bu məhsulun şəklini skrinçləyib nömrəni WhatsApp-ına ata bilərsiniz. Bu nömrəni WhatsApp-ına atıb, yəni sizi maraqlandıran vacib sualların cavabını tapa bilərsiniz. Bir-birindən gözəl dəstlər var, burada cəzli məhsullar var burada. Həqiqətən, yəni çox xoşum gəldi. Xanımların diqqətini çəkən məhsullar olacaq da bunların arasında. Qiymətini soruşmaq istəyənlər, yenə də bu WhatsApp nömrəsindən və yenə də fikirlərdən bu WhatsApp nömrəsindən əlaqə sağlayıb. Nə sualınız olsa bu nömrənin WhatsApp-ına atıb, yəni əlaqə suallarınızı verə bilərsiniz. Bıçaq qabdır, bıçaq qabdır, bıçaq qabdır, qazan dəstdir bu da, qazan dəstdir. Bu dəstə, bunun dəsti xanım, bu formada olur, görmüş bu olur. Dəstinin qiyməti 265 manatdır nəzərdə. Yüksək keyfiyyətə malikdir, təmiz zətlərin orijinalıdır. 4000 lirə qalınlıqdadır, nə yandırmır, nə yapışdırmır. Keyfiyyətə tam zaman verir. Ucuz almışsın. Çok keyfiyyətim aldı. Türk'ün mü? Yok, Türk değil. Bunlar marka Almandı, istehsal kitaydı. Türk bu değil mi? Bunlar Türk adıyla beri İran'dı. Arjinal Türk malları hadi. O kabanda çıkardı. Sonra böyle Türk malımız var indirimdədir. 400 şekilde 135 manat, 4000 lira almışlar. Tam arjinal malı. Öncü istehsal. Bir şey yok. Bir şey. Çok ağla bir malı. Qara rəngindən özə bir dənə də olmuş bu rəngi. Bu rəngi nəsiz verəcəm. Qara rəngi. Bəli. Yəni ailə çəkdi də indi belə deyil də. Sonradan bunu aldı. Bu yönü bu türkündür. Bəli, təmiz türkündür. O çay ilə olsun. Bu var çay malı dedim. Ben yani böyle dedim. Sağ ol. Çaylı. Mal gelir Dubai'ye. Dubai'den aldırmayın. Dubai'den geldim. Belə əvvəlki qiyməti olub 240 manat endirimə düşmüşdür. Hal-hazırda endirimsiz qiyməti 260 manat. Bu, bunu təzə vurmuş. Yəni, bu mal tutuşmalıdır. Endirim nə gəlir? Yəni, oradan fabrik bizi ucuz təşkil edir. Mən bu malı deyirdim. Əvvəl 260 olub, indi elə ki, əvvəl 240 olub, indi 260. Qalxı olub.
Videonu like etmeyi, rəy yazmağı, abunə olmağı unutmayın, istəyirsiniz. Əziz izləyicilər, İsmat Cihiz mağazasındayıq, hal-hazırda İsmat Cihiz mağazasındayıq. Bu nömrənin WhatsApp-ına, yəni sizi maraqlandıran yəni, məhsulların qiymətini öyrənməkdən ötürü çəkdiyim, videoda çəkdiyim yəni, siteləri hansı məhsuldan xoşunuz gəlsə, skinoşu təyib ata bilərsiniz bu videonun, bu nömrənin WhatsApp-ına. Ünvandakı Sədrəyət Səhət Məqəzi Şirniyyat Bazarı 13-14 sıranın arası Korps 1 mağaza 152 sayılı mağaza. Sizlərin yolunu göstərir. Əzizləyicilər. Vaxtınızı ayırıb izlədiyinizə görə hər birinizə dəyən təşəkkürüm edirəm. Videonu bəyənib, bəyənməyi, like etməyi, videonu like etməyi, rəy yazmağı, abunə olmağı unutmayın, əzizləyicilər.